Salam, axşamınız xeyir olsun. Region TV-nin efirində bugünün bu saatı olan xəbər mənzərəsini Oruc Mansurovun təqdimatında izləyirsiniz. Əvvəlcə anonslar. Azərbaycan Silahlı Qüvvələri Tərtər istiqamətində düşmənin daha bir pilotsuz uçan aparatını məhv etdi. 5 ay Ermənistanda həbsdə saxlanılan Azərbaycanlı Turqay Mikaylov yaşadıqlarını bugünə danışdı. Orada da daha sual verdiler. Ben dedim ben Azerbaycanlıyım, Kürdistan vatandaşıyım. Hökumət çalışır ki, devalvasiyanın mənfi nəticələrini aradan qaldırsın. Prezidentin köməkçisi Əli Həsənov. Salyanda Qarabağ əlilləri və şəhid ailələri üçün inşa edilən fərdi yaşayış evləri sahiblərinə təqdim olundu. Qəbələdə 135 kənd təsərrüfatı texnikasına 632 min manat güzəşt tətbiq edildi. Lənkəranda kənd təsərrüfatı və yeyinti məhsullarının satış yarmarkası keçirildi. Mən qiymətlər sərfəlidir, pazara günü nisbətən 20-30% sərfəlidir. Ənənəsinə sadiq qalan TTV bu dəfə Xıstafada əsgərləri sevindirdi. Prezident İlham Əliyev Müdafiə Nazirliyi sistemində olan xüsusi təyinatlı təhsil müəssisələrinin fəaliyyətinin təkmilləşdirilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda bildirilir ki, Azərbaycan Ali Hərbi Təyyarəçilik Məktəbi və Azərbaycan Ali Hərbi Dənizçilik Məktəbi quru qoşunları, Hərbi Hava Qüvvələri, Hava Hücumundan Müdafiə və Hərbi Dəniz Qüvvələri fakültələri yaradılmaqla Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə qoşulsun. Nazirlər Kabinetinə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinin nizamnaməsinin layihəsini 3 ay müddətində hazırlamaq tapşırılıb. Prezident İlham Əliyev Xəzər rayonunda 110 kilovoltluq Buzovnay 2, 35 kilovoltluq Sarıqaya, Fatmayı, Məhəmmədəli eləcə də bir sıra yarımstansiyaların açılışlarında iştirak eləyib. Dövlət başçısına məlumat verilib ki, Buzovnay 2 yarımstansiyası Buzovna, Zuğulba, Albalılıq qəsəbələrini, bir sıra dövlət əhəmiyyətli qurumları, həmçinin istirahət, turizm, tibb və digər obyektləri fasiləsiz və keyfiyyətli elektrik enerjisi ilə təchiz edir. Yarımstansiyada hər birinin gücü 40 megavolt amper olan transformatorlar quraşdırılıb. Sonra Prezident İlham Əliyevə açılışı olan 35 kilovoltluq yarımstansiyalar barədə məlumat verilib. Dövlət başçısı Buzovna 2 yarımstansiyasını işə salıb. Cəbhədə ermənilərin təxribatı davam edir. Bugün səhər saatlarında Tərtər rayonu istiqamətində Ermənistan silahlı qüvvələrinə məxsus pilotsuz uçan aparat sərrast atəşlə dərhal məhv edilib. Düşmən ordusu sutka ərzində atəşkəs rejimini 115 dəfə pozub. Müdafiə Nazirliyinin yaydığı məlumata görə Azərbaycan silahlı qüvvələri əməliyyat şəraitini nəzərə alaraq düşmənin atəş nöqtələrinə, mövqelərinə və səngərlərinə 120 dəfə atəş zərbəsi endirib. 5 ay Ermənistanda həbsdə saxlanılan Gürcüstanın Bolnis rayonunun Faxralı kənd sakini Azərbaycanlı Turqay Mikaylov evinə qayıdıb. DTV-nin Gürcüstan bürosunun əməkdaşları Turqay Mikaylovla görüşüblər. Gürcüstanın Bolnis rayonunun Faxralı kənd sakini Azərbaycanlı Turqay Mikaylov iyulun 23-də yolu azaraq Ermənistan tərəfə keçib. Dumanisinin Yırğancay kəndi yaxınlığında Faxralı sakinlərinə məxsus yaylaqda çobanlıq edən soydaşımız siqaret almaq üçün dağdan inərkən səhvən Ermənistanın Cücə kəndinə gedib. Kənd sakinləri onu saxlayaraq Ermənistan sərhədçilərinə təhvil veriblər. Qeyri-qanunsuz sərhədi pozduğuma görə orada da vayindi polislər tutdular məni. Vayendi çastına ondan sonra danışdılar, söylətdilər, sonra götürdülər mənə parla Yerevan şəhərinə, QQB türməsinə. Orada da daha sual verdilər, mən dedim, mən Azərbaycanlıyam, Gürcüstan vətəndaşıyam. Həbsxana həyatı Turqay Mikaylov üçün heç də asan keçməyib. Gürcüstan vətəndaşı olmasına baxmayaraq, Azərbaycanlı kimi qarşı tərəfdə onun barəsində kəşfiyyatçı münasibəti formalaşdırılıb. Azərbaycan, Ermənistan aidin məsələdir. Yoxdur, müharibə şəraitindədir, əlaqə yoxdur, gediş-gəliş yoxdur, bağlıdır hər şey. Ona görə, Azərbaycanlı olduğuma görə, biraz o narahatçılıq edirlər ki, spesiallı gəlibsəm.
5 ay həbsdə saxlanılan Turqay Mikayılov dekabrın 23-də Sadaqlı Gömrük məntəqəsində Gürcüstan tərəfə təhvil verilib. Ermənistan və Gürcüstan Gömrük məntəqələrində sənədlərə ətraflı yoxlanıldıqdan sonra o Faxraliyə gəlib. Rəna Cabirqızı, Azər Məmmədov, İlkin Hüseynov, Gürcüstan. Dövlət çalışır ki, həm bazar iqtisadiyyatı mexanizmləri, həm də hakimiyyətin bu və ya digər sahələrə müdaxiləsi yolu ilə devalvasiyanın mənfi nəticələrini aradan qaldırsın. Prezidentin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov prosesin nəzarətdə olduğunu bildirib. İqtisadi İnkişaf Nazirliyi, Nazirlər Kabineti və digər qurumlar artıq bu işlə məşğuldur. Hal-hazırda Azərbaycan hökuməti çalışır ki, bu devalvasiyanın mənfi nəticələri aradan qaldırılsın. Xüsusən bazar iqtisadiyyatına çətin uyğunlaşan sosial təbəqələr, pensiyacılar, əlillər, dövlət dəstəyi ilə, dövlət yardımı ilə daha çox öz həyatını quran insanlar bu devalvasiyanın nəticələrindən qurtarsın və digər sahələrdə tədbirlər görür. Dövlət çalışır ki, həm bazar iqtisadiyyatı mexanizmləri ilə, həm hakimiyyətin bu və ya digər sahələrə müdaxiləsi yolu ilə bu devalvasiyanın nəticələrini, ağır nəticələrini, sosial nəticələrini aradan qaldırsın. Dollarla krediti olan və banklarda əmanətlərini yerləşdirən vətəndaşlarla bağlı xüsusi təkliflər hazırlanıb. Bu barədə Parlamentin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov açıqlama verib. Təkliflərdə müəyyən məbləğə qədər kredit borçlarının köhnə məzənnə ilə ödənilməsi nəzərdə tutulur. Manatın uzlaşması ilə bağlı ortaya çıxan problemlərin həlli istiqamətində dövlət tərəfindən bir sıra addımların atılması gözlənilir. İlk növbədə xarici valyuta ilə krediti olan vətəndaşların borcunu ödəyə bilməsi üçün müxtəlif variantlar nəzərdən keçirilib. Bu barədə Parlamentin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov jurnalistlərə açıqlamasında məlumat verib. Təkliflərdə kredit ödəyənlərlə yanaşı banklarda əmanətlər olan şəxslər də nəzərə alınıb. 10 min dollara qədər deməli, kredit götürmüş insanlar istehlak kreditleri təklif etmişik ki, həmin kreditleri köyünə faizlərlə qaytarsınlar, əlavə 50% olmasın. İkinci, deməli, insanların əmanətlərinin saxlanıb qorunması ilə əlaqədar olaraq, bilirsiniz ki, qanun var, 30 min manata qədər əmanətlər qorunur. Biz təklif vermişik ki, bu əmanətlərin qorunması ən aşağısı 300 min manat olsun. Deputat süni qiymət artımına yol verən sahibkarlara qarşı sərt mübarizə tədbirlərinin həyata keçiriləcəyini qeyd edib. Vahid Əhmədov bir sıra məhsulların qiymət artımında hüquqi əsasın olmadığını bildirib. Millət vəkili əmək haqlarının artırılması ilə bağlı məsələyə də toxunub. Hökumət çünki müəyyən tədbirlər həyata keçirməlidir. Bu tədbirlər yalnız əmək haqqının və ya pensiyanın artırılmasına deyil, paket şəklində olmalıdır. Çünki burada həm əmək haqqından, həm pensiyadan, həm sosial müavinətlərdən, həm digər məsələlərdən, həm qiymət siyasətindən söhbət gedir. Qeyd edək ki, manat cari ildə ikinci dəfə dekabrın 21-də ucuzlaşıb. Birinci dəfə milli valyutamızın ucuzlaşması 34% olduğu halda, ikinci devalvasiyada manat 47% ucuzlaşıb. Hər bir vətəndaşın diqqət mərkəzində olan devalvasiyanın təsir etdiyi bir məsələ də var. O da gündəlik ehtiyacımız, tələbatımız olan çörəkdir. Qiymətlərin bahalaşması çörəyin dəyərinə necə təsir edibmi? Mövzunu Gəncədə araşdırmışıq. Kənd Təsərrüfatı Nazirliyinin rəsmi açıqlamasına görə bu il ölkədə 2,9 milyon ton taxıl istehsal olunub. Ümumi sayın 1,7 milyon tonu məhz buğdanın hesabına düşür. Bu isə deməkdir ki, daxili istehsal hesabına tələbatın 70-80% ödənilə bilər. Ölkədə taxıl ehtiyatının kifayət qədər olmasına baxmayaraq, xaricdən də məhsul ixal edilir. Məsələ ilə bağlı un istehsalı ilə məşğul olan sahibkarların da fikrini öyrəndik. Buğdanı Rusiyadan, Qazaxıstandan dollarla aldığımız üçün və bunun da artıq manat dəyərində dəyəri 50% bahalandığı üçün təbii ki, bizdə də bu məhsullarının qiyməti artdı. Təbii ki, bu məhsulu qalxanda çörəyin də məhsulun qiyməti qalxmalıdır. Mən hesab edirəm ki, bunu sıxışdırmağın heç bir mənası yoxdur, sıxışdırmaq lazım da deyil. Çünki gedib çörəyi sıxışdırsalar ki, çörəyin qiyməti qalxmasın, bu dəfə çəkin aşağı salacaqlar. Devalvasiya nəticəsində ölkədə unun qiymətində də artım olub. 26 manat 40 qəpik indi alışdır, 27 dollarda satış.
Qabaq alırdıq 18 modelli qəpiyə, satırdıq 19.50-yə. Buyurun, xanım. Artan un qiymətlərinin çörəyin dəyərinə də sirayət etməsi nəticəsində bahalaşma hələ ki 10 qəpik civarındadır. Neçə aldınız çörəyi? 60 qəpik. Əvvəllər neçə alırdınız? 50 qəpik. Qabaq 50 qəpik alırdıq, indi 60 qəpik. 10 qəpik qaldı fərəsində. Çörək satışı ilə məşğul olanlar isə bu dəfəki artımı süni artım adlandırmırlar. Onların fikrincə, indiki durumda çörəyi bahalaşdırmamaq kimi şansları yoxdur. Bugünkü gündə hələ mən 60 qəpiyə satıram, o onu ödəmir. Siz gəlin, oturun, kalkulyasiya eləyin, hesablayın. Neçə məsləhət bilir rəhbəri, o qiymətə də satar. Satış qiymətindən asılı olmayaraq bizim üçün bərəkət rəmzi olan çörək hər zaman qiymətli olur. Axı, atalardan qalma məsəldir, çörəksiz kişinin adı olmaz. Zülfiyyə Telman qızı, Fuad Quluzadə, Gəncə. Bugün hərl olduğu kimi Lənkəranda Yeni İl bayramı münasibəti ilə kənd təsərrüfatı və yeyinti məhsullarının satış yarmarkası keçirilib. Yarmarkanın keçirilməsində məqsəd bayram qabağı bazarlarda süni qiymət artımının qarşısını almaq və buna nəzarəti gücləndirməkdir. Lənkəran şəhər icra hakimiyyətinin təşəbbüsü və təşkilatçılığı ilə Yeni İl bayramı ərəfəsində kənd təsərrüfatı və yeyinti məhsullarının satış yarmarkasına səhər saat 9:00-da başlanıldı. Bayram yarmarkasına Bakı şəhərindən və Respublikanın ayrı-ayrı rayonlarından 40-a yaxın istehsal müəssisəsi və firmalar qatılmışdı. Satış yarmarkasına rayonda və ətraf rayonlarda, eyni zamanda Bakı şəhərində fəaliyyət göstərən 34 sahibkar dəvət olunmuşdur. Sahibkarlar tərəfindən yarmarkaya 378 ton ərzaq və sənaye məhsulları gətirilmişdir. Gətirilmiş məhsullar keyfiyyətli olmaqla yanaşı, eyni zamanda məhsulların satış qiyməti bazara münasibətdə 20-25% aşağı qiymətə satılır. Satış yarmarkasının keçirilməsində əsas məqsəd bayram qabağı bazarlarda süni qiymət artımının qarşısını almaq və əhalinin çox çeşidli ərzaq məhsullarına olan tələbatını ödəməkdir. Yarmarkaya üz tutan alıcıların satışa çıxarılan məhsulların qiyməti ilə bağlı fikirlərini öyrəndi. Hər il mən bu yarmarkalardan alıver edirəm və qiymətlər sərfəlidir, pazara nisbətən 20-30% sərfəlidir, xoşum gəlir. Xiyar almışam, pomidor almışam, apelsin almışam, ancaq bazar yaxşıdır burada nisbətən. Bir dənə bir şey almaq üçün getmirəm, bir neçə şey almaqdan etirə girəndə, əlbəttə mənə ucuz başa gəlir. Qeyd edək ki, bayram yarmarkaları Lənkəranda artıq ənənə halını alıb. Hər il yeni il və Novruz bayramları ərəfəsində şəhərdə sakinlər üçün ucuz qiymətlərlə təklif olunan məhsulların satış yarmarkaları təşkil olunur. Nuranə Tərlanqızı, Hicran Şükürov, Lənkəran. Azərbaycanın şimalındakı sərhəd rayonlarında yaşayan sakinlər bir sıra gündəlik tələbat mallarını qonşu Dağıstan Respublikasından gətirməyə üstünlük verir. Onlar bunu qiymət fərqi ilə əlaqələndirirlər. Manatın devalvasiyasından sonra qonşu ölkə ilə sərhəddə problem yaşanmasa da sıxlıq müşahidə olunur. Azərbaycanda dolların manata nisbətən bağlaşması bəzi ərzaq məhsullarının qiymətinin artmasına səbəb olub. Hazırda Samur və Şirvanovqa keçid məntəqələrində şimal regionu ilə yanaşı Azərbaycanın digər rayonlarından gələn şəxslərə də rast gəlmək olar. Həmin vətəndaşlar bir sıra ərzaq məhsullarını qonşu Dağıstan Respublikasının Dərbənd şəhərində daha ucuz qiymətə aldıqlarını bildirirlər. Misal üçün yağlar 5 kiloluq 10 manatdır, 9 manatdır. İndi mağazindən biraz fərq var. Belə. Pisdir. Bizdə 19 manat, 18 manat, 5 kiloluq. Görün, nə qədər fərq var. Vətəndaşlar qeyd edir ki, onlara 10 kilograma qədər yük keçirilməsinə icazə verilir. Keçid məntəqələrində minik və yük avtomobillərinin sıxlığı müşahidə olunur. Sərhəd keçid məntəqələrindən qonşu ölkəyə gediş-gəlişin daha da rahatlaşdırılması üçün dövlət orqanları tərəfindən bir sıra addımlar atılır. Sakinlər qonşu ölkədən daha çox gündəlik tələbat malları gətirirlər. Elnur Abdurrahmanlı, Tehran Orucoğlu, Sahib Məmmədov, Qusar. Devalvasiya Gənclər və İdman Nazirliyinin büdcəsinə təsir etməyəcəyi 2015-ci ilin yekunlarına həsr olunan mətbuat konfransında Gənclər və İdman Naziri Azad Rəhimov qarşıdakı illərdə ölkədə keçiriləcək yarışların büdcəsinin əvvəlcədən təsdiq olunduğunu deyib. Nazir 2015-ci ili Gənclər və İdman sahəsində görülən işlərə görə uğurlu hesab eləyib. Gənclər və İdman Nazirliyi xarici bazardan heç nə idxal etmədiyinə görə manatın məzənnəsinin ucuzlaşması Nazirliyin büdcəsində problem yaratmayacaq. Bu elə sahədir ki, nə Olimpiya İdman komplekslərində təlim mərkəzlərinin qiymətləri artırıla bilər, nə də digər tədbirlərdə problem yarana bilər. Əminəm ki, bizdə problem olmayacaq və büdcə çərçivəsində bütün tədbirlər nəzərdə tutulub
həm də Azərbaycan gəncliyi və digər dövlət proqramla bütün tədbirlər həyata keçiriləcək. Qalıb ki, Formula 1 və Dünya Şahmat Olimpiadası büdcə, yəni ki, dollardan əvvəlcədən hesablanıbdır və manat dollara bağlanıbdır. Azad Rəhimov il ərzində görülən işlərə də diqqət çəkir. Azərbaycan 2015-ci ildə olimpiya və qeyri-olimpiya idman növləri üzrə rəsmi beynəlxalq yarışlarda ümumilikdə 823 medal olmaqla 321 qızıl, 222 gümüş, 280 bürünc medal qazanıb. Bu il həm də ilk Avropa oyunlarının təşkili baxımından tarixə qızıl hərflərlə yazılıb. İdman yarışları izləmək üçün tamaşaçılar tərəfindən 650 minə yaxın bilet alınmışdır. 16-cı olimpiya, 4 isə qeyri-olimpiya idman növü olmaqla ümumilikdə 20 idman növündə keçirilmiş oyunlarda Azərbaycan bütün növlərdə 291 idmançı ilə təmsil olunmuşdur hər bir idman növündə. Gənclər və İdman Naziri 2016-cı ildə görüləcək işləri də açıqlayır. Gəncə və Şirvanda gənclər evinin tikintisi başa çatdırılacaq. Şəki, Bərdə, Quba, Şamaxıda isə işlər davam etdiriləcək. Ümumdünya Şahmat Olimpiadası və Formula 1 üzrə Bakı Avropa Qran Pri yarışları, futbol üzrə 17 yaşadakı oğlanlardan ibarət komandalar arasında Avropa çempionat yarışları məhz 2016-cı ildə keçiriləcək. Ayşə İsazadə, Əmir Əhməd Eminov, Bakı. Qəbələdə tərəf rayonlardan olan 75 istifadəçiyə lizinqə verilən 1.773.431.000 manat dəyərində 135 kənd təsərrüfatı texnikasına 632.000 manat məbləğində güzəşt tətbiq edilib. Bu barədə Qəbələdə keçirilən səyyar iclasda məlumat verilib. Güzəşt əsasında istifadəçilərlə yeni lizinq müqavilələri bağlanılıb. Eyni zamanda kənd təsərrüfatı texnikasının ilkin dəyərinin 20%-ni ödəyən istifadəçilərə güzəşt üçün elektron ərizə verilməsi ilə bağlı xidmət göstərilib. Görüşdə sakinlərin müraciət və təklifləri də dinlənilib. Texnikaların lizinqə verilmə prosedurlarında bildiyiniz kimi çoxlu sayda dəyişikliklər oldu. Bildiyiniz kimi güzəştlər tətbiq olundu. Elektron ödəyiş sistemində keçirildi. Güzəştlərin artıq yəni Bakıya gəlmə sayılan azaldığından sonra elektron müstəviyyə keçirildi. Bu gün də bu tədbirdə də cənab nazir iştirakı ilə gördünüz ki, güzəştlərin yerlərdə tətbiqi keçirildi. Qubada gənc sahibkarların Quba forumu keçirilib. Forumun keçirilməsinin əsas məqsəd qeyri-neft sektorunun inkişafı istiqamətində görülməli işlərin müzakirəsi olub. Qubada Gənclər və İdman Nazirliyinin dəstəyi, Gənc Mühasiblər Birliyi, Gənclər üçün Təhsil Mərkəzinin birgə təşkilatçılığı ilə gənc sahibkarların Quba forumu keçirilib. Forumun əsas məqsədi iqtisadiyyatın şaxələndirilməsi və qeyri-neft sektorunun inkişaf istiqamətində görülməli işlərin müzakirəsi və perspektivlərin müəyyənləşdirilməsidir. Məqsəd regionda olan gənc sahibkarlar arasında qeyri-neft sektoruna olan marağı təbliğ etmək, onlar arasında turizm kənd təsərrüfatına olan marağı artırmaq, həmçinin dəyərli ekspertlər tərəfindən sahibkarlıq fəaliyyətinin artırılması dövlət qanunvericiliyi haqqında onları məlumatlandırmaqdan ibarətdir. Forumda həmçinin Azərbaycan Respublikası Gənclər və İdman Naziri Müavini İntiqam Babayev, Millət Vəkili Vahid Əhmədov və digər dövlət rəsmiləri iştirak edib. Onlar çıxışlarında ölkə iqtisadiyyatının möhkəmləndirilməsində gənclərin rolu haqqında danışıblar. Belə layihələr də gənclərimizi təşviq edir ki, müxtəlif sahələrdə, istər kənd təsərrüfatı sahəsində, istər müasir texnologiyalar sahəsində, digər sahələrdə, turizm sahəsində öz bacarıqlarını nümayiş etdirsinlər, bizneslərini qursunlar və öz fəaliyyətləri ilə həm məşğulluğun artılmasına xidmət göstərsinlər. Eyni zamanda da özləri ölkəmizin iqtisadiyyatının artımında, güclənməsində də öz töhfələrini vermiş olsunlar. Daha sonra forum sahibkarlıq fəaliyyətində məqsədlər, bazar çevrəsi və istehlakçı davranışları, müasir sahibkarlıq fəaliyyətində strateji idarə etmə, problemlər və həlli yolları mövzularında panel müzakirələri ilə davam etdirilib. Sonra sahibkarların üzləşdiyi problemlərlə bağlı təkliflər paketi müvafiq icra qurumlarına təqdim edilib. Çingiz Vaqifoğlu, Məhərrəm Feyzullayev, Quba. TTV ənənəsinə sadiq qalaraq bu dəfə Xıstafad əsgərlər üçün konsert təşkil eləyib. Yeni il və Dünya Azərbaycanlılarının həmrəlik günü münasibəti ilə musiqiçilər əsgərlərimizin qonağı olublar. Torpaqlarımızın müdafiəsinə qalxan Azərbaycan əsgərinin görüşünə gəlmək, onunla həmrəy olduğunu hiss etdirmək cəbhəyə ən yaxın telekanalın missiyasına çevrilib. Məqsədinə, ənənəsinə sadiq qalan TTV kollektivi bu dəfə sadəcə məkanı dəyişdi. Axstafadakı ən saylı hərbi hissədə xidmət keçən əsgərlərə Dünya Azərbaycanlılarının həmrəylik günü və yeni il münasibəti ilə bayram sevinci yaşatdı.
Salyan rayonunda hər tükürmədə çağırıb gəlmişəm. Bütün Azərbaycanlılar yeni münasibətlə təbrik edirəm. Həmrəmli baron münasibətlə təbrik edirəm. İnşallah yeni ildə torpaqlarımız geri qaydar və bütün qaçqın və məzmur keçinlərim sevinər. Valideynlərimə də buradan salamlarını çatdırıram. İnşallah yolumu gözlərsinlər, 6 aydan sonra evimizə qaydacaq. Bütün Azərbaycan xalqını təbrik edirəm bu bayram adından. Əvvəla bütün evdəkilərə salam deyirəm. Xaçmaz rayonu Sarıçay kəndində salamlarımı göndərirəm. Mən fəxr edirəm ki, Azərbaycan Respublikasına xidmət edirəm. Sazlı sözlü nəğməkar qonaqlar bir-birindən gözəl ifaları ilə əsgərlərimizin zövqünü oxşadılar. Hərbi hissələrə gedirik və bütün Azərbaycan əskərinə buradan salam deyirik. Azərbaycan əskəri bizim evimizin ən əziz insanıdır, çünki Azərbaycan əskəri bizi qoruyur. Azərbaycan əskərinin yeni ilini, dünya Azərbaycanlılarının həmrəlik gününü münasibətilə təbrik edirəm. Onlara uzun ömür, can sağlığı arz edirəm. Bugün gözəl bir konsertlə əskərlərimizi salamladıq. Yeni illərin mübarək olsun. Bütün ailələrini təbrik edirəm, bütün dünya Azərbaycanlılarını təbrik edirəm. Əskərlərimiz də evlərinə sağ-salamat qayıtsınlar. Torpaqlarımızın işğaldan azad olunacağı günü bax beləcə, birlikdə bayram etmək arzusu ilə. Nişabə Əliyeva, Kəbirə Tağıyeva, Əfqan Ələsov, Ağstafa. Fövqəladə Hallar Naziri General Polkovnik Kəmaləddin Heydərov Şabranda, Şabran, Quba, Qusar, Xaçmaz və Siyəzən rayonlarının sakinləri ilə görüşüb. Görüşdə həmin rayonlarda məskunlaşan məcburi köçkünlər də iştirak ediblər. Vətəndaşların müraciətlərinin bir çox yerindəcə həllini tapıb, bir sıra məsələlərlə bağlı qanunvericiliyə uyğun zəruri tədbirlərin görülməsi barədə aidiyyatı strukturların rəhbərlərinə tapşırıqlar verilib. Salyanda Qarabağ əlilləri və şəhid əlilləri üçün inşa edilən fərdi yaşayış evləri sahiblərinə təqdim olunub. 17 fərdi yaşayış evinin 8-i Çuxanlı, 3-ü Qarabağlı, qalanı isə Aşağı Noxudlu, Şəkərli, Kürsəngi, Babacanan və Kürkənd yaşayış məntəqələrinə yerləşir. Onu 2 otaqlı, 7-si isə 3 otaqdan ibarət olan fərdi yaşayış evlərində yaşayış üçün hər cür şərait yaradılıb. Gələn il Qarabağ əlilləri və şəhid əlilləri üçün daha 400-ə yaxın fərdi mənzilin tikilərək istifadəyə verilməsi nəzərdə tutulub. Son vaxtlar ev şəraitində konservləşdirilən məhsullardan zəhərlənmə halları çoxalıb. Bu sırada turşular xüsusilə qeyd etmək lazımdır. Yəni, süfrəmizin bəzəyi olan bu məhsullar hərdən ailəmizin faciəsinə də səbəb olur. Aynə Məmmədovanın reportajı var. Turşular evdar xanımların qış üçün gördükləri tədarüklərin ilk pilləsində dayanır. Bu məhsullar süfrələrdə bəhbəhlə yeyilsə də, bəzən həyat üçün təhlükə mənbəyinə çevrilir. Amma reallıq budur ki, ev şəraitində konservləşdirilən turşular qışda hər bir süfrənin bəzəyinə çevrilir. Hətta bu məhsulları alanlar da az deyil. İllərdə hazırladığı turşuları satmaqla məşğul olan Qətibə Cəlilova xüsusi həssaslıq tələb edən məhsulların hər birinin özünə məxsus tutulma qaydalarının olduğunu deyir. Bankalar, məsəl üçün, meyvələri təmiz şəraitdə yüyəndə, onu təmiz qoyanda ancaq onun təmizliyinə fikir verməmsəm. Bombaj vəziyyətdə banka deyilsə, o heç vaxt zəhərəmə verə bilməz. İçli yerdə hazırlanmaq lazımdır, yan hazırlayanda ancaq sərin yerdə, soyuq yerdə olmalıdır. Tovuz Mərkəzi Rayon Xəstəxanasının şöbə müdiri Nəzakət Tağıyeva isə ev şəraitində hazırlanan turşulardan istifadə etməyi məsləhət görmür. Bu da səbəbsiz deyil. Qoyulma düzgün olmayan konserva məhsulları ev şəraitində. Onları istədiyimiz temperatura dərəcə steril eləyə bilmirlər. Və sporalar, o yaxşı yuyulmadıqda, botulizmin torpaqda olan sporaları keçir o bankanın içinə, havasız yerdə çoxalır. Həkimin sözlərinə görə rəngi bulanlıq və qapaqları qalxmış turşulardan istifadə etmək olmaz. Turşu yedikdən sonra bu əlamətləri özündə müşahidə edən hər kəs dərhal həkimə müraciət etməlidir. Çünki gecikmiş formalar ağır nəticələrə, o cümlədən ölümə səbəb ola bilər. Deməli, turşu yeyərkən, elə hazırlayarkən də diqqətli olaq ki, sağlamlığımızı təhlükə qarşısında qoymayaq. Şəhla Puladova, Ayna Məmmədova, Nuran Əkbərli, Tovuz. Beynəlxalq Muğam Mərkəzində Lahıc Miskərlik Sənətinin UNESCO-nun qeyri-maddi mədəni irs üzrə reprezentativ siyahına daxil edilməsi və
2016-cı ilin 25-27 aprel tarixində Bakıda keçiriləcək BMT Sivilizasiyalar Alyansının 7-ci qlobal forumunun loqotipinin təqdimat mərasimi keçirilib. Tədbir öncəsi Muğam Mərkəzinin foyesində qədim musiqi alətləri ansamblının ifasında musiqilər səsləndirilib. Eyni zamanda UNESCO və UNESCO-nun xətti ilə ölkəmizdə keçirilən tədbirlər barədə məlumatları əks etdirən stendlər və miskərlik sənəti nümunələri sərgilənib. Nümayişin ardınca təşkil olunan tədbirdə çıxış eləyən Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev bu səbkili silsilə tədbirlərin qeyd olunmasında Heydər Əliyev Fondunun xidmətlərinin xüsusi əhəmiyyətə malik olduğunu qeyd eləyib. Tədbirdə miskərlik sənətinin vətəni olan Lahıçla bağlı video çarx nümayiş etdirilib. Birləşmiş Millətlər Təşkilatının böyük bir forumu Bakıda keçiriləcək. Bu 3 ildən bir keçirilən bir forumdur. Cəmi 7 dəfə, 6 dəfə keçirilib. 7-ci Allah qoysa Bakıda olacaq. Və biz səbirsizliklə gözləyirik ki, bu forum ən yüksək səviyyədə keçirilərək yenə də Azərbaycan mədəniyyətinin tanıtmasına böyük bir təkan verəcəkdir. Şamaxı İncəsənət Təhsilli Mərkəzində Kitab Dədə Qorqud və Heinrich Friedrich von Ditz 200 mövzusunda məktəbli konferansı keçirilib. Çıxış edən şagirdlərin məruzələri dinlənilib. Onların araşdırdıqları mövzular, hazırladıqları mühazirələr təqdirə layiq hesab olunub. Şagirdlər milli mənəvi dəyərlərimizin mənbəyi, xalqımızın tarixi və mədəniyyətinin qədim abidəsi olan Kitab Dədə Qorqudla bağlı dastanın dünyaya tanınmış alman alimi və diplomatı Heinrich Friedrich von Ditzin həyatı və fəaliyyəti haqqında fikirlərini bölüşüblər. Biz bu saat olan buraxılışımızı yekunlaşdırırıq. Saat 12-nin yarısı. Yenidən görüşəcəyik. Diqqətiniz Region TV-də olsun. Hələlik. Lənkəranda qarışıq döyüş növü ilə məşğul olan idmançılar ölkəmizdə keçiriləcək dünya çempionatına hazırlaşır. Dekabrın 27-sindən 31-nə kimi davam edəcək yarışda Cənub rayonundan 15 idmançının iştirak etməsi nəzərdə tutulub. Bundan başqa döyüşçülər idmanın qarışıq güləş növü üzrə də yarışacaq. MMA-çılar demək olar ki, bütün təlimlərini başa vurublar və hazırda psixoloji hazırlıq keçirlər. Baş məşqçi Zaur Məmmədovun yetirmələri 2 ayda dünya çempionatına hazırlaşır. Yarışda gücünü yoxlayacaq idmançıların sırasında bir neçə dəfə ölkə çempionu olan idmançılarla yanaşı beynəlxalq yarışların qalibləri də var. Bundan başqa 2 qat dünya çempionu olan baş məşqçi Zaur Məmmədov da 3-cü dəfə bu titula sahib olmağa çalışacaq. Bakıda 8 saylı ixtisaslaşdırılmış Olimpiya ehtiyatları uşaq gənclər idman məktəbində yeniyetmələr arasında boks üzrə təhsil birinciliyinə yekun vurulub. Yarışda Respublikamızın müxtəlif şəhər və rayonlarını təmsil edən 150-yə yaxın idmançı medallar uğrunda mübarizə aparıb. Şabran komandası bu turnirə 10 çəki dərəcəsində 10 boksçu ilə qatılıb. Mən bu yaşda 60 kilogramda vuruşdum. Finala qədər bütün rəqiblərimə qalib gəldim. Yalnız finalda uduzdum. Buna görə də mən Şabrana ikinci gümüş medal gətirdim. 41 kilogram çək dərəcəsində 2 rəqimlə vuruşdum, finala çıxdım, finalda uduzdum, ikinci yerə layiq gördüm. Şabran Uşaq Gənclər Məktəbinin yetirmələri bu turnirdə 3 gümüş, 4 bürünc medal qazanaraq komanda hesabında 3-cü olub. Yarış çox çətin keçdi. Mən yarışda 43 kilogramda vuruşdum. Bu yarışda yarım finalda uduzduğuma görə 3-cü yerə çıxdım. Bu yarışda 56 kilogramda döyüşdüm və 3 adamla döyüşdüm və onları 3-ünü məğlub etdim. Yalnız finala gedən yolda uduzdum və Respublika birinciliyində 3-cü yerə çıxdım. Təhsil birinciliyində ilk 3 yeri tutan boksçulara diplom və medalla yanaşı qiymətli hədiyyələr də verilib.